اعتمد قاعدة ودكي القاعدة السادسة عشرة الربوبية المحضة تقتضي مباينة الرب ربي للعالم بالذات. Eğer biz rububiyeti itikad edirsə ki, Allah'tan başka idare eden yoktur. Allah'tan başka yaradan yoktur. Allah'tan başka mülk sahibi olan yoktur. Vesaire Allah Azze ve Celle'nin yani emelleri, fiilleri hansı ki onlarda biz Allah Azze ve Celle'ni təkləşdiririk. Deməli biz itikad etməliyik ki, Allah Azze ve Celle zatı ilə öz məxluqatından aralıdır. Bu İbn-i Qeyyim Rahimullah'ın gətirdiyi qaydadır ki, yəni biz mütləq etiqad etməliyik ki, Allah Azze ve Celle zatı ilə aralıdır. Ona görə Allah Azze ve Celle Quran-ı Kerimdə necə ki İmam Şeyxülislam İbn Teymiyyə Rahimullah şafilərdən mindən çox dəlil nəql edir Allah Azze ve Celle'nin uluvda olmasına, Allah Azze ve Celle'nin əşin üzərində olmasına mindən çox dəlil. Quran-ı Kerimdə kəsratul mavaridlə varid olur. Allah Azze ve Celle'nin yəni yuxarıda olması, samanın üzərində olması, yəni əşin üzərində olması. Bax, Allah Azze ve Celle birincisi mütləq. Bax, bu dəlillər özü üç növdür. Bu dəlillərin usulu üç növdür. Birincisi mütləq uluvla vəsf olunub Allah. Allah Azze ve Celle buyur ki, وَهُوَ الْعَلِيُّ الْعَظِيمُ Allah Azze ve Celle Ali'dir, ucadır. O mütləq uluvla yəni nisbət vəsflənib. Birdən sən, həmişə sən deyəndə ki, Ar-Rahman ələl-Arş istəvə Rəhman arşın üzərində ucalır. Bir də təhli dəlil gətirir. Və deyir ki, sənə əqli dəlil gətirir. Deyir, bəs əşdən qabaq Allah haradaydı? Demək istəyir ki, Allah aşağıdaydı, sonra yüksəldi. Deyirsən, xeyr. Bax, adi bir misal verək, yəni qiyas-ı əvlə ilə. Hansı ki, Allah Azze ve Celle'yə qiyas etmək olmaz məxluqatı, ancaq əvlə qiyasından başqa. Yəni, Allahı nəyəsə bənzətmək olmaz. Demək olmaz ki, Allah bu şey kimidir. Allah bu şey kimidir. Belə demək olmaz. Amma demək olar ki, əgər bu belədirsə, onda Allah avulədir bu ilə belə olmaqla. Yəni, əgər insanda kamillik sifəti varsa, Allah Azze ve Celle avulədir bu kamilliklə müttəsif olunmaqda, vəsiflənməkdə. Və əgər insanda insan nəyisə bacarırsa, Allah minbəbin avulə, Allah bacarır onu. Bax, deyirsən ki, Allah Azze ve Celle mütləq uluvdaydı. Əş yox idi, amma Allah Azze ve Celle uluvdaydı. Allah Azze ve Celle yüksəklikdə idi. Ucalıqdaydı, yuxarıdaydı. Yəni, bax, sən deyirsən ki, bu tavan, bu stolun üstünə istiva idi. Elə deyə yox. Elə deyə yox. Bax, deyirsən ki, tavan bu stolun üstünə istiva idi. Amma bu stol o demək deyil ki, əvvəldən burada olub. Aydın mı? Yəni, bu stol burada yox idi. Biz bu stolu gətdik, qoyduq bura. Tavan stolun üstünə istiva etdi. Amma o demək deyil ki, tavan aşağıdaydı. Elə deyil mi? Tavan həmişə oradadır. Vəlilləhil məsəlü əl. Allah üçün daha önce misallar çəkilir. Tavan həmişə oradadır. Biz bu stolu götürsək, stolun üstünə istiva edəcək. Qoysaq. Başqa divanı qoysaq, divanın üstünə istiva edəcək və s. Vəlilləhil məsəlü əhlə. Allah üçün daha ücə misallar çəkilir. Allah Azze ve Celle mütləq uluvdaydı. Ərşi yaradıb, ərşin üzərinə istiva edib. Amma necə istiva edib? Soruşmaq olar? Olmaz. Çünki biz deyirik ki, necəlik haqqında üç şey olmaz. Hansı? Soruşmaq olmaz. İmam Məlik soruşana nədir? Dedi ki, istiva məlum. Vəl-keyf məchul. Və-sual ənhu bidə. İki, istiva bilinir. Və yəni, keyfiyyəti bilmirik, məçhuldur. Əgər deyir, sənə Allah Azze ve Celle'nin sifətləri haqqında keyfiyyətdən soruşsalar, sən deyir, zatın keyfiyyəti haqqında ona dinlə. Dinlən ki, zatı necədir bəs? Əl-qovlu fi sifət, kəl-qovlu fi zəd. Sifətlər haqqındakı söz, zat haqqındakı söz kimidir? Deyirsən ki, necə edib bunu? Deyirsən ki, bəs zatında necədir? Zatın necəliyi haqqında soruşmur. Amma sifətin necəliyi haqqında soruşur. Ona görə əgər rububiyyət etiqad edirsə insan, mütləq etiqad etməlidir ki, Allah Azze ve Celle məxluqatından aralıdır. Bu qaydan nəyə görə qoyublar? Çünki əgər o desə ki, Allah Azze ve Celle məxluqatla bir yerdədir, zatı ilə, Allahdan rububiyyət sifətini almış olur.
Allah Azze ve Celle rububiyyətini naqisləşdirmiş olur. Allah Azze ve Celle mütləq Rəbdir. Heç vaxt məxluqatı ilə bir arada olmaz. Təsəvvür et ki, Allah Azze ve Celle deyir ki, وَالْاَرْضُ قَبْلَتُهُ يَوْمَ الْقِيَامَةِ وَالسَّمَاوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِ İki qiyamət gün əl onun, bütün yer onun ovucunun içində olacaq. Və bəzi hululi edir ki, Allah hər yerdədir, buralarda da, oralarda da. Subhanallah. Bu Allahı naqisləşdirməkdir. Və hətta müsəlmanlar icma ediblər. Kim ki, hulul əqidəsindədir. Kim deyir, Allah zatı ilə filan yerdə, filan yerdədir. Deyir, onlar deyir, icma ilə küfür etmişdir. Bir dəfə bir məhdrudi ilə söhbət edirdim. Və təsəvvür edin ki, subhanallah, görün bir də təhli Allahı tanımaqdan nə qədər uzaqdırlar. Allahı təzimindən nə qədər uzaqdırlar. Deyir ki, nə problem var ki, mən desəm ki, deyir, Allah mənim cibimin içindədir. Allah haqqa. Amma məhdrudi əqidəsi də, yəni, deyir, nə problem var bunda? Dedim, Allah haqqa. Göy qopub başıva düşər. Dediyin sözün ağırlığını bilirsən mi sən? Nə deyirsən sən Allah haqqında? Çünki hulul əqidəsində də ona görə. Heç öz əqidəsini düzgün bilmir. Öz əqidəsi ittiraddadır. Bir Allah nə yuxarıdadır, nə aşağıdadır, nə sağdadır, nə soldadır. Yəni Allah yoxdur. Var iki şey, yəni var. Var diddən, bir də var naqidən. Diddən o şeydir ki, iki ziddiyyətlidir. Yəni diddən, lə yəştəmiən və ləkin yərtəfiən. İki ziddiyyətli şey cəm olmur, amma qalxır ikisi də. Yəni bir şey ağ qaradsa, biri ağdır, biri qara. Bunlar ziddiyyətli şeylər. Bunlar cəm olmur. Heç vaxt ağla qara cəm ola bilməz, elə deyilmi? Amma yərtəfiən, qara deyil, qırmızıdır. Qalxdı ikisi də. Yəni ikisindən biri yoxdur. Amma naqidan, naqidan nədir? İki bir-birinə yəni naqid, yəni ziddən də naqidan oxşar mənalıdır. Yəni ki, lakin ərəb dilində aralanan fərq odur ki, naqidan lə yəştəməyən və lə yərtəfiən. Bir-birinə zidd olan şey, yəni şeylər fərqlidir. Elə şey var ki, cəm olmur amma qalxır. Amma elə şey var ki, cəm olmur həm də qalxır. Mütləq ikisindən biri olmalı. Yəni, Allah Azə və Cəllə ya aləmin xaricində olacaq, ya daxilində olacaq. Üçüncü bir yeri yoxdur. Desək, yox, ortadadır. Nə xaricdədir, nə daxildədir. Ya deməsə, xaricdədir, ya daxildədir. Çünki bu naqidandır. Qaldıra da bilmirsən bunu. Deyilmirsən, yox, xaric daxil deyil, ortadadır. Deyilməsə, ya xaric, ya daxil. Yəni, bir adama deyirsən ki, bax, bütün dünyada olan insanlar ya bu zalın içindədirlər, ya çölündədirlər. Elə deyilmi? Ya işdədir, ya çöldədir. Deyə bilərsən, başqa, nə işdədir, nə çöldədir, ortada hansısa bir yer var oradadır. Yox. Deməli, lə yərtəfiən, əşarilər, məhdudilər həmin etiqaddadırlar. Onlar deyirlər ki, Allah nə yuxarıda, nə aşağıda, nə sağda, nə solda ziddiyyət əqidə. Naqidan, cəm ediblər naqidan. Sonra da ağıl iddiasındadırlar. Deyirlər ki, biz ağıllıyıq, biz beləyik. Subhanallah. Bu da ağılla hökm edənlərin axırıdır. Ona görə əgər, baxın, o Quranda üç növ Allah Azə və Cəllə dəlillərlə bizə bildirib ki, Allah Azə və Cəllə məxluqatından aralıdır. Yüksəklikdədir, ucalıqdadır, ərşin üzərindədir, yuxarıdadır. Bax, Allah Azə və Cəllə buyurur ki, وَهُوَ الْعَلِيُّ الْعَظِيمُ Allah Ali'dir, ucadır. Və başqa ayədə buyurur ki, ondan nəsə enir. Deyir ki, mələklər ondan enir. Allah Qur'anı ondan indirib. Həmçinin Allah Azə və Cəllənin özü yəni nazil olur. Gecənin üçdə biri. Subhanallah. Bunlar hamısı bax, ondan aşağı inməyini bildirir. Bu hamısı nəyin ispatıdır? Ayçi. Uluvun ispatıdır. Uluvu ispat edir bu ilə Allah Azə və Cəllə. Və həmçinin Allah Azə və Cəllə deyir ki, bəzi şeylər ona tərəf qalxır. Allah Azə və Cəllə deyir ki, necə idi ayə? Vəl-əməl-ü səlihin, yərfa iləhi. Kəlimi, yəni gözəl söz ona tərəf qalxar. Necə idi Kəmran Məlim? Ayə yadından çıxdı. Yəni, gözəl kəlimə ona tərəf yüksələr. Salih əməl ona tərəf yüksələr. Və həmişə Allah Azə və Cəllə dedi ki, İsa Peyğəmbər haqqında bəlli rafa'ahullah iləy. Dedi ki, Allah Azə və Cəllə İsa'nı özünə tərəf qaldırıb. Yox, sən mütləq uluv
ondan nazil olmaq, ona tərəf qalxmaq. Bunlar hamısı kəsrətül məvariddir. Nə məcaz qoya bilərsən, nə inkar edə bilərsən. Bu kəsrətül məvariddir. Hara bunun inkar edirsən, Allahın uluvda olmağını. Allah Azze ve Celle bütün məxluqatından aralıdır. Necə ki, İmam Əhməd Rahimullahın nəssən sözü var bu barədə. Deyir ki, Ar-Rahmanu fəvqa arşihi bəinun an xalqihi. Deyir ki, Rahman ərşin üzərində öz məxluqatından aralıdır. Yəni bu, yəni rububiyyətin gərəkdirdiyi şeydir ki, Rahman məxluqatından uzaq olmalıdır, aralıda olmalıdır. Və baxın, bu barədə iki dənə ayə var, çox gözəl bizə uluv sifətini ispat edir. Və uluv sifəti ilə bərabər hər şeyi dəqiq bildiyini izah edir bizə. Allah Azə və Cəllə deyir ki, Allahu ləzi xaləqə səbə səməvatin Allahu ləzi xaləqə səməvati vəl arda fi sittət əyyamin ثُمَّ اسْتَوَى عَلَى الْعَرْشِ Ki Allah Azze ve Celle 6 gündə göyləri yaradıb və sonra ərşin üzərinə istiva edib və sonra bax bizdə birdən vaham yaranmasın ki ərşin üzəri haradır və birdən bizdən xəbərsiz olar və bir deyir ki يَعْلَمُ يَعْلَمُ مَا يَلِجُ فِي الْأَرْضِ وَمَا يَخْرُجُ مِنْهَا وَمَا يَنْزِلُ مِنَ السَّمَعِ وَمَا يَعْرُجُ فِيهَا Ki o yerə girəni də, yerdən çıxanı da göydən nazil olanı da göyə qalxan hamısından xəbərdar. Bir-bir xəbəri var. Sən elə bilməyəsən ki, Rəbbin sənin halından xəbərdar deyil. Və huvə alimun bizəti sudur. Qəlblərdə olan, içəridə gizlənənlərdə xəbərdardır. Nəinki bəli, yerə girən, yerdən çıxan, göyə qalxan, göydən nazil hər şeyinə xəbərdardır. Və deməli, bax, birinci istivasını, mütləq uluvunu ispat etdi zatı ilə. Ərşin üzərində olmağını və sonra elmi ilə hər yerdə olmağını ispat etdi. Dedi, hər şeyi bilir. Həmçinin Allah Azze və Celle, bax, mütləq ulvunu deyir və burada məiyyəsini izah edir bizə. Məiyyətül amma. Məiyyə özü iki növdür. Yəni, yerinə düşər ki, Allah Azze və Celle'nin ulvunu desək, məiyyəsinə deyək. Allahın hər kəsindən bərabər olması və diqqət et buna. Allah hamı ilə bərabərdir. Hətta Allah Azze və Celle kafirlərlə də bərabərdir. Necə? Eşitməsi ilə, görməsi ilə və hallarından xəbərdar olması ilə, elmi ilə. Eşitmə, görmə və elmi ilə xəbərdardır. Buna deyilər, əl-məiyyətül ammə, ümumi məiyyə. Bütün kafirləri eşidir, bütün möminləri eşidir, bütün hər bir məxluqatının halından xəbərdir. Eşidir, görür və bilir. Eşidir və görür və bilir. Elə şeylər var ki, görünmür. İnsanların qəlbinin içindəkilər görünmür. Allah Azze ve Celle bilir amma onlar. Allah bilir. Və deyir ki, Ələm tərə ənnəllaha yə'ləmu məhfiz səməvəti məhfil an. Görmürsən mi Allah göylərdə və yerdə olan hər şeyi bilir. Deyir ki, mə yəkun min nəcva sələsəti illə huva rabi'uhum. Deyir ki, elə bir üç nəfər yoxdur ki, dördüncüsü Allah olmasın. Deyir, elə bir beş nəfər yoxdur ki, altıncısı Allah olmasın. Burada gözəl lüğəvi fayda var. Lüğəvi fayda. Əgər Allah Azə və Cəllə deyirsə ki, iki şey belədir, üçüncüsü belədir. Üç şey belədir, dördüncüsü belədir. Beş şey belədir, altıncısı belədir. O deməkdir ki, o iki şey başqa şeydir. O üçüncüsü başqa şeydir. O üç şey başqa şeydir. O dördüncüsü başqa şeydir. Yəni, fikir və Allah Azə və Cəllə özü haqqında özü xəbər verir. İki, üç nəfər danışır, dördüncüsü Allahdır. Demədir, üçün üçüncüsü. Amma əgər desən ki, ərəb dilində, üçün üçüncüsü, yəni onlar olmək ki, üçü də eyni cinsdəndir, eyni növdəndir. Ona görə kafirlər, xristiyanlar nə deyirlər? İnnallaha təlisü sələsə. Üçün üçüncüsüdür. Çünki onlar İsa ilə, Məryəm və Allah Azərbaycanlə Cəllə eyni yerə qoyurlar. Eyni şey deyirlər. Deyirlər, üç ilah. Ona görə Allah Azərbaycanlə Cəllə nə deyir? Bax, burada mütləq məiyyəsindən danışır. Yəni, hamını eşidir, hamını bilir. Amma möminlər haqqında xas məiyyəsindən, xüsusi məiyyəsindən danışır. Deyir ki, vallahu mə əssabirin, vallahu mə əl-müttəqin. Deyir ki, Musa əleyhissalamla Harun əleyhissalama deyir ki, gedin, mən sizlə bərabərim. Yəni, yardımımla, köməyimlə sizlə. Deməli, xüsusi məiyyə yardımdır. Qüvvətləndirmədir, kömək etmədir. Amma ümumi məiyyə hallardan xəbərdar olmaq. Allah Azə və Cəllə məxluqatından aralı olsa da, amma Allah Azə və Cəllə dəqiq və dəqiq hər şeyi biləndir məxluqatı haqqında.
Bu qaydanı da götürək, bununla kifayətlənək. Deməli, Allah verir, daha doğrusunu. Qaydı səbi aşara, 17-ci qaydı, tevhid-i rububiyyəti ibtidaiyyun fitri. Rububiyyət tevhidi ibtidai fitridir. Allah Azze ve Celle buyurur ki, فَتَرَ اللّٰهُ اَلَّتِ فَتَرَ النَّاسَ عَلَيْهَا لَا تَبْدِيلَ لِخَلْقِ اللّٰهِ İki, Allah Azze ve Celle insanları bir fitrət üzərində yaradıb. O fitrət də Allah'ı tanıma fitrətidir. Öncəki, buna biraz öncə biraz toxunduq. Allah Azze ve Celle fitrət deyəndə odur ki, yəni el-iqraru bi vücudihi və rububiyyətihi. Hə, bütün insanların içi, fitrəti, Allah'ın mövcudluğunu və Allah'ın rububiyyəsini iqrar edir. Bütün insanların içi, Allah'ın fitrəti, Allah'ın rububiyyəsini və Allah Azze ve Celle'nin mövcudluğunu ispat edir. Necə ki, biz dünyada da bunu yaşayırıq. Allah Azze ve Celle'nin mövcudluğunu dörd şeylə ispat olunur. Yəni, əl-his, vəl-aql, vəl-şər bilə, əşər vəl-aqlu, vəl-şər vəl-fitrə. Yəni, fitrət, hansı ki, bu onlardan biridir. Ağıl, şəriət, də his. His o qədər başımıza gəlir ki, o qədər. Nə vaxt Allahın haram etdiyi şeydən çəkinirsən, görürsən, Allah sənə ondan daha yaxşısını yetirir. Mən tərəkə şeyən lillah, avvadahu Allah xayran minhu. Kim Allah üçün bir şey tərk edərsə, Allah ona ondan yaxşısını nəsib edər. Və bunu nə qədər qardaşlar yaşayıblar, nə qədər insanlar yaşayıblar, deyir, subhanallah. Tax ki, misal üçün, maşın satıran maşınımı bir nəfər almaq istəyir, amma deyir, haram yolla almaq istəyir, mən ona vermədim. Və Allah Azəbə Cəllə mənə eləsini yetirdi ki, ondan da yaxşı oldu. Bu nədir? Hissdir. Həm üçün duanın qəbul olunması hissdir. Dua edirsən, axşam, səhər görürsən ki, vəziyyət dəyişir. Kimdir bunu dəyişən? Bu hissdir. Bu milyonlarla baş verir. Bu təsadüf deyil. Deyəsən ki, ömürdə bir dəfə oldu. Ömürdə iki dəfə. Baxırsan, insan itaat, nə qədər itaat edirsə, o qədər hər şey düzəlir. Mən amilə salihən minkum min zəkərin əv unzə fələnuhiyyənəhu həyatən tayyibə. Sizdən salih əməl edən kişi və qadınlara gözəl həyat yaşadarıq. Baxırsan ki, kimin həyatı salih keçir, vəziyyəti də yaxşı olur. Heç bir problemi olmur. Təbii ki, nadir bəlalar olar hamının başına gəlir. Amma baxırsan, ümumi vəziyyəti yaxşı olur həmişə. Heç vaxt Allah Azze və Cəllə itaətən qullarını kədərdə, qəmdə uzun müddət saxlamaz. Bu Allahın qüdrətidir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Kul məvludin yulad alal fitrə." Hər bir doğulan uşaq fitrət üzrə doğulur. Yəni Allahın mövcudluğu və Allahın rububiyyətini isbat edərək. İki fə əbəvahu yuhavvidanihi və yunassiranihi və yumecisanihi. İki ata anası onu yahudiləşdirir, ya xristianlaşdırır, ya da məcusiləşdirir. Və deyir ki, necə ki, yəni insan baxırsan ki, müsəlman ailəsində doğulur, görürsən ki, müsəlman kim böyüyür. Xristiyan ailəsində doğulur, xristiyan kim böyüyür. Və suallardan biri də odur ki, bax, qardaşların bəzilərini narahat edən. Necə olur ki, bir insan xristiyan ailəsində doğulur və böyüyür və sonra cəhənnəmə düşür? Ya, bilmir daxı. Birincisi, əgər həqiqətən haqq ona çatmayıbsa, o da üzürlüdür. Buna dəlil nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "Lə yəsməu bi min hazihi l-umma yahudiyyun və lə nasraniyyun, thumma yamut və lam yu'min billəzi ursiltu bihi illə kan min ashabin-nar." İki, məni görüb, eşidib, mənə iman gətirməyən yahudi və xristianlar cəhənnəmdə olacaq. Bu hədis dəlildir ki, İbn Həzm rahiməhullah deyir, bax məhfumuna, birdən eşitməyibsə onda necə? Xristiyandır, yaşayıb amma eşitməyib. Və həmçinin Şeyx Albani rahiməhullah deyir ki, eşitmə iki növdür. Bir həqiqi eşitmə, bir də həqiqi olmayan eşitmə. Yəni, biri sənin haqqında söz eşitib, amma sənin haqqında pis şeylər çatdırıb onu. Deyiblər ki, misal üçün, Muhammed pis oğlandı, pis şeylər edir, belə, amma həqiqətən yaxşı oğlan. Eləcə də Allah Rəsulü sallallahu aleyhi ve selləmi pis tanıttıranlar var. Bəlkə pis kimi tanıyıb, bəlkə pis eşidib. Şeyx Albani bu hədisi başqa hədisinə izah edir. Çox gözəl nöqtədir burası. Latifədir. Yəni, latifə, yəni incə faydadır. Şeyx Albani'dən, rahiməhullahdan. Deyir ki, bax, Peyğəmbər sallallahu aleyhi ve selləm deyir ki, "Mən rəəni fil mənəm, fəqad rəəni." Kim məni yuxuda görərsə, artıq məni görmüş sayılır. Amma biz bilirik ki, kimsə gəlib bizə deyəndə ki, mən yuxuda gördüm Peyğəmbəri, saqqalsız bir kişi.
Ağ paltar giymişdi, başına təkkə qoymuşdu misal üçün. Dedi, yox, sən Allah Rasulunu görməmişsən. Çünki Allah Rasulunun, yəni, Allah Rasulunun saqqalı olub. Yəni, mən ra'ani fil mənami alə həqiqətihi. Özü necədirsə o cürə görmə. Çünki de, şeytan mənim surətimə girə bilməz. Yəni, mənim surətimə girə bilməz. Amma başqasının surətində gəlib, deyir ki, mən peyğəmbərim. Deyə bilərmi? Ona görə kim məni görmüşsə, həqiqi görmüşsə. Deməli, kim məni eşitmişsə, necə? Həqiqi eşitmişsə. Və Allah Azze ve Celle heç kimə zülm etməz. Heç o insan eşitmədi, bilmədi, görmədi. O mə kunnə muazibin hətta nəbəəsə rəsulə. Biz haqqı çatdırmamış heç kimə əzab vermərik. Və Allah Azze ve Celle'nin hikmətinə müxalifdir. Həmçinin buyurur ki, İnni xaləqtu ibədi hunəfəə kulləhum. Mən qullarımın hamısını fitrətləri hənif yaratmışam. Yəni Allah'ı tanıyan və rububiyyətini bilən. Fəinnəhum ətəthumu şəyatinu fəştələthum an dinihim. Deyir, onlara şeytanlar gəlir və onları öz dinlərindən çəkindirirlər. Hurrimət əlihim mə əhləl və harramət əlihim mə əhləltu ləhum. Və əmərtum ən yüşriku bi mə ləm unzil bihi sultanə. Deyir ki, onlara şeytanlar gəlir, öz dinlərindən uzaqlaşdırır. Bax nə deyir burada. Diqqət elə buradakı faydaya. Çox gözəl faydadır bu. Deyir ki, onlara halal etdiyimi haram edirlər. Tək qorxulu tərəf o deyil, harama halal deyəsən. Halala haram demək nədir? O da qorxuludur. Bəzən görsən qardaşlar ki, filan əti yemə haram, filan şey yemə haram, o bir şey haram. Halalı haramlaşdırmaq kimin yoldu? Kimin yolda? Halalı haramlaşdırmaq. Ha, şeyhler deyin. Yahudilərin yoluydu onlar. Onlar halalları haramlaşdırırdılar. Ama Hristiyanlar ne deyir? Haramları halallaşdırırdı. Ama Müslümanlar ne deyir? Allah halal diyene halal, Allah haram diyene haram. Ehl-i sünnede böyle firqeler arasında. Görsen bütün ekser firqeler ve burada da bir yani fayda, edebi fayda yadıma düşmüşken diyeyim. Həmişə bir firqəni qınayanda demək ki, onlar hamısı belədir. Çünki hamısı andır. Və hamısını salsan içinə bu olur xüsusi hökm. Ümumi desən belə olur nə? Xüsusi hökm. Amma denən ki, əksəriyyəti belədir. Allah Azze ve Celle Quran-ı Kerimdə Tövbə surəsində Yahudilərin, Hristiyanların keşişlərini, rahiblərini qınayanda demir onların hamısı belədir. İnnə kəthirən minəl yahudi minər ruhbən. İki, onların əksəriyyəti belədir. Çünki rahiblərin eləsi var ki, insanların malını gözü yoxdur, həqiqətən. Yəni, sadəcə öz dinini haqq bilib əməl edir. Ona görə Allah Azərbaycə demədi, hamısı belədir. Dedi ki, əksəriyyəti belədir. Ona görə insan öz dilini qorumaq üçün heç vaxt demə, bax, tutaq ki, təkfirçilərin hamısı belədir. Demə hamısı. Demə, əksəriyyəti belə olur. Demək ki, rafizlərin hamısı belədir. Mən nə bilim, onların hamısı belə eləyənlə belə. Demə. Çünki cavab verəcəksən. مَا يَلْفِظُ مِنْ قَوْلٍ اِلَّا لَدَيْهِ رَقِيبٌ عَتِيدٌ Bir onun danışdığı ilə bir söz yoxdur ki, yazılmasın. Yəni, iki mələk tərəfindən qeydə alınmasın. Və həmçün biz sübdən sonra dua edirik. Yəni, səhər zikrinə deyirik, أَصْبَحْنَا عَلَى فِتْرَةِ الْإِسْلَامِ وَعَلَى كَلِمَةِ الْإِخْلَاصِ وَعَلَى دِينِ نَبِيِّنَا مُحَمَّدٍ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ وَعَلَى مِلَّةِ أَبِينَا إِبْرَاهِيمَ حَنِيفًا مُسْلِمًا وَمَا كَانَ مِنَ الْمُشْرِكِينَ Yəni, dəlil arasındadır. Bu qayda nə idi? Odur ki, tövhid rububiyyətu ibtidaiyun fitri. Rububiyyət tövhidi ibtidai fitridir. Fitri yəni bax nə deyir? Deyir, asbah nələ fitratı İslam. Biz İslam fitrəti üzərində sabahladıq, elhamdülillah. Yəni bundan insan həm dedirsən. Və həmçinin Bəra ibn Az ibn hədisi, bu çox möhtəşəm hədisə, çox möhtəşəm fayda var burada. Quran və sünnənin hər şeyi bəyan etməsinin faydası var. Dəqiq və dəqiq. Bu hədis dəlildir. Kəlam əhlinə böyük rəddiyədir ki, Quran-ı Kerim və Peyğəmbər sallallahu aleyhi ve sellem sünnəsi dəqiq və dəqiq hər şeyi bizə izah edib. Hər şey. O mə kənə rabbukə nəsiyyə. Səni Rəbbin unudan deyil. Yəni, mə farratnə fil kitabimi şey. Biz kitabda heç nəyə nəzərdən qaçırmadıq. Hər şey bizə deyilib. Deyir ki, ona öyrədir Bara ibn Azibə gecə yatarkən ən axırıncı olunan duanı. Deyir ki, İzə ətəyitə macaəkə fətəvəddə. Vudu və kəlis salə. İki, yatağına gələndə
namazın üçün dəstəmaz aldığın kimi dəstəmaz al. Summa taca ala şıqqı kəl əymən. Sonra deyib, sağ böyrün üstə uzan və qul və de ki, Allahümə əsləmtu nəfsi iləyik. Allahım nəfsimi sənə təslim etdim. Və fəvvattu əmri iləyik. İşimi sənə həvalə etdim. Və cəhtu zahir iləyik. Yəni kürəyimi sənə etibar etdim. Rahbətən və rahbətən iləyik. Səndən qorxaraq, səni istəyərək və sənə yönəldim. Lə məlcə və lə məncə minkə illə iləyik. Səndən başqa heç bir sığınacaq yeri yoxdur. Əməntu bi kitabikə ləzi ənzəld və bi nəbiyikə ləzi ərsəld. Deyir ki, sənin nazil etdiyin kitaba iman gətirdim və göndərdiyin Peyğəmbərə iman gətirdim. Və sonra Allah Resulü deyir ki, fə in mittə. Əgər sən ölsən, mittə alə fitrəti, alə fitrə. Deyir ki, əgər sən ölsən, fitrət üzərində ölmüş olarsan. Fitrət nədir? İman üzərində. Yəni, rububiyyəti ispat edib, Allahın rububiyyətini ispat tövhid üzərində ölmüş olarsan. Deyir ki, sonra ki, fəcəlhunnə əxrəmə təqul. Deyir ki, bunu deyir, ən axırıncı duan et. İndi burasına diqqət et. Deyir ki, sonra deyir ki, Allah Rəsulullah Bəra ibn Azibə, deyir ki, indi qaytar o zikri mənə. Yəni, o zikri mənə dinən, təzdən. O zikri başdan ayağa deyir və burasına çatanda və bi nəbiyyikə ləzi ərsəlt hissəsində çatanda deyir ki, və bi rəsulikə ləzi ərsəlt. Rəsul sözü əslində nəbi sözündən daha nədir? Nəbi sözündən daha böyükdür, ucadır. Çünki hər rəsul həm nəbi də həm rəsuldur. Amma nəbi sözü daha aşağı pillədədir. Onunla nə deyim? Çünki hər nəbi rəsul deyil. Allah rəsul duada nə demişdi? Və bi nəbiyyikə ləzi ərsəlt. Amma Bəra ibn Azib nə demişdi? Nə dedi qaytaranda? Və bi rəsulikə ləzi ərsəl. Deyir ki, mən sənə belə öyrətmədim. Ey Bəra. Mən sənə belə öyrətmədim. Deyir ki, qaytar nəbini dinə. Deyir ki, və bi nəbiyyikə ləzi ərsəl. Burada kəlam əhlinə rəddiyə nədir? Kəlam əhli deyir ki, Quran və sünnənin zahiri problemdir. Əgər problem olsaydı, Allah rəsulu dəyişərdi onu. Deyir ki, bax, bura diqqət et, bura diqqət et. Burada problem var, burada problem var. Allahın kitabına problem deyirlər. Əşarilər, qardaşlar, Mu'təzillər, Mətrudilər. Bunlar elə etiqadlı olan insanlardır ki, bunların hətta alimləri bu etiqaddadır. Deyirlər ki, Quran və sünnənin zahiri küfürdür. Sən deyirsən ki, Ar-Rahman aləl-arş istəvə, zahiri ilə götürsən küfür elədir. Sanki Allah Azəvə Cəllə Quranda başdan ayağa küfür danışır. Yeddi sifətdən başqa bütün sifətləri əşarilər küfür görür. İspat etsən kafir olursan. Təsəvvür elə onları, yəni milyonlar oxuyur küfür edir təsəvvür et. Milyonlar bunların sözünə görə. Amma bax, Allah Rəsulu o qədər dəqiq idi ki, hətta burada belə neynədi? Qoymadı ki, neynəsin? Dəyişsin. Demədi ki, əşi, nə olacaq Rəsul desin? Yox, bu şəriətdir, bu vəhiydir. Allah belə deyib, ey bara. Allah belə deyib, Rəsul deməyib Allah, nəbi deyib. Ona görə vəhiyi qoru. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm ki, qalə lə, deyir ki, xeyr, və bi nəbiyyikə ləzi ərsəld. Deyir ki, sənin göndərdiyin nəbiyə iman gətirdim. Və burada bir dənə də nöqtəni deyim, onu yekunlaşdırım. İbtidai dedik. Tövhid-i rububiyyətu ibtidaiyun fitri. Fitrini başa düşdük ki, yəni insan o üzərində yaradılıb. Və ibtidai nədir? Yəni insan başlanğıcdan necə yaranırsa elə olur. Ona görə ibtidai deyilir. Yəni başlanğıcdan insan necə yaranırsa o cürə olur fitrəti. Və Allah Taala istəyirəm ki, bizi eşidib faydalanmağa, əməl etməyə müvəffəq eləsin. Allah bir daha da olsun.